Şamaxılı çaqqal. Eşidirsən məni? Mənim əlimə bu günləri bir video keçib. Sən o yazıq, fağır, dilsiz uşağa bu nə deməkdir? Deyirsən ki, belənçi masaldan kişi çıxıb, çıxmayıb. Kişi mən. Sənin sözün varsa gəl məni kimi oğlanlara dinə. Mən masaldanam. Yəkə kişi sənə şərəfin olsun. Alçaq olma. Alçaq olub qeyriyyətli oğlanları alçaq tutma özün kimi. Bu nə deməkdir? Masaldan kişi çıxıb, çıxmayıb. Masalın hər tərəfi kişidir. Sən nə qədər üzr istəməm sənə o uşaqdan YouTube vasitəsilə səni salamat qoymayacaqlar. Çünki sənin o şəkillərin bütün YouTube-da gəzir və masallı oğlanları sənin şəkilini çox gözəl yadda saxlayır. Hara geçsin, harda olsun, polis olub olmamağına baxmayaraq, səni beznakazına saxlamayacaqlar. Sən bunu bil. Sən onu zarafat mənasında çəksöndə, sən üzr istəməlisən. Sən böyük bir səhv eləmişsən. Sən dövlətin məmur işçisisən. Sən fikirləşibsən, sən nə yazmışsan, nə eləmişsən. Bu nədir? Düşü-düşü bir-birinizə videolar çəkib tullayırsınız. Lap belə zarafat da olsa olmaz. Başa düşürsən. Şamaxıdan el oğlanlar var burada. Mən özüm Rusiyada yaşayıram. Şamaxıdan el oğlanlar var burada. Mən onlar üçün başımı qoyaram. Canlara dəyən Azərbaycan evlatlarımdandır. Mən güşələrə bölmürəm vətəni. Şamaxı, masallı, obrisi, bubrisi. Biz hamımız Azərbaycanlıyıq. Azərbaycanın bütün görüşlərində kişi yaşayır. Kişilər var. Qeyriyyətli oğlanlar var. Utanmırsan sən o sözündən? Hə? Kişi sənə, kişi ol.